Kanalımıza müraciət edən Bəxtiyar İmanov bildirir ki, o yaxınlığında olan məktəbə kiçik övladını qeydiyyat etmək istəsə də ümumi təhsilin təşkili və idarə olunması müdürü Rəşad Tağıyevin göndərdiyi cavabda 2015-ci ildə verilən təlimata əsasən yerli şagirdlərin məcburi köçkün məktəblərinə götürülmədiyi bildirilib. Vətəndaşın sözlərinə görə 2017-ci ildə onun böyük övladı sözü gedən məktəbə götürülüb. Problemlə bağlı bir çox quruma müraciət edən Bəxtiyar İmanov məsələnin həllini tapmadığını, qeydiyyat müddətinin bitməsinə də çox az zaman qaldığını deyir. Təfərrüatlar video reportajda. Mən müraciət etdim. Suraxan rayonunda Qubadlı rayon Qaralar məktəbi var. Fərrux Mehdiyev adında Qaralar məktəbi. Burada böyük övladım o məktəbdə oxuyur, 5-ci sinifə keçir. Kiçik övladımın da orada oxumasını, təhsil almasını müraciət etdik. Belə bir cavab gəldi ki, demək ümumi təhsilin təşkili və idarə olunması şöbəsinin müdürü Rəşad Tağıyevdən ki, 2015-ci ildə təlimat var ki, yerli şagirdlər məcburi köçkün məktəblərinə götürülmür. Amma baxmayaraq ki, 2017-ci ildə mənim böyük övladım o məktəbə götürülüb. Bundan sonra mən Nazirin Twitter səhifəsində 3 dəfə müraciət etdim, cavab verilmədi. 146 qaynar xəttinə təhsil nazirinə müraciət etdim. Onlar da bir yeni metod tapıblar. Telefonda gözlə deyirlər, cavab vermirlər, saxlatdırırlar, gözlətdirirlər. Sonra portaldan müraciət etmək olmur, onu da qeyd edim ki, portala müraciət etmək olmur, süni maniyyələr yaradılır. Sonra Təhsil Nazirliyinin Facebook səhifəsində şəxsi qutularına müraciət etdikdən sonra 3 dəfə onlar portalın linkini atdılar ki, portalda, təhsil portalında müraciət edin, oradan da mümkün deyil, qeydiyyatına keçmək olmur. Yəni, əsas gətirirlər ki, məcburi köçkün olmadığına görə sizin balaca kiçik övladınız ora götürülə bilməz. Amma kanalların, bəzi kanalların nazirlikdən əlaqə saxladıqdan sonra ekspertlərdən aldığı cavab belə oldu ki, istisna var, yəni mümkündür. Digər övlad təhsil alırsa, nazirlikdə təhsil, həmən məktəbdə təhsil alırsa, kiçik övlad ora mümkündür götürüləsi. Amma bunlar süni maniyyələr yaradırlar və onu da qeyd edim ki, bu məktəbdə birinci sinifə 14 uşaq götürülüb. Bu 14 uşaq məcburi köçkündür, güya. Halbuki onların ataları da bəzilərinin burada məcburi köçkünlükdən sonra dünyaya gəlib, burada Bakı şəhərində doğulub. Ondan əlavə çoxsunun anası burada yaşayır. Yəni onlar qayıtmayacaqlar, Qubadlı. Bunlar demək istəyir ki, Qubadlı rayonun işğaldan azad olunub, ona görə məktəblərə icazə verilmir yerli sakinlərə. Amma belə bir ziddiyyətlər var. Qubadlı rayonun azadlığına görə, işğaldan azad olunmasına görə uşaq götürülmürsə, bəs onda 14 nəfər, onun ən azı 10 nəfər heç məcburi köçkün sayılmır. 14 nəfər niyə götürülüb? Və bundan əlavə yaxınlıqda, burada qeyd edir ki, 2 kilometr məsafədən, az bir məsafədən digər bir məktəb varsa, ora müraciət edin. Burada da bu məktəbə yaxın, adını qeyd etdiyimiz məktəbə yaxın 316 nömrəli bir məktəb yerləşir. Artıq bu məktəbə 11 dənə birinci sinif götürülüb. Bunlar da hamısı dolub. Bu da o deməkdir ki, koronavirusa şərait yaradılır. Koronavirusun yayılmasına, epidemiya ümumiyyətlə qaydalarına ziddir. 11 dənə birinci sinif dəhşətli bir şeydir də. Yenə də təkrar edirəm, Qubadlı rayonun işğal azad olunmasına görə bunu dayandırılıbsa, yerli sakinlərə dayandırılıbsa, bəs belə deyək, o 14 nəfər uşaq növbəti ildə, yəni məcburi köçkünlər rayonuna qayıdılacaqsa, onu əsas götürürlərsə, bu 14 uşaq necə olacaq? Demək, bunu başqa bir yerə götürülməlidir. Çünki onlar rayona qaydasız şagirdlər deyil. Orada bayaq qeyd etdiyim kimi. Onların valideynləri, yəni burada yaşayanlar, babaları burada məcburi köçkünçülükdən qayıdıb gəlib, ataları burada yaşayanlardır. Yəni onların ən azı bir 14 nəfəri tanıdıqlarımdan rayona qayıtmayacaqlar. Yəni bu sinif başqa bir yerə köçürüləcək. 14 uşaq və yaxud da 25 uşaq. Yəni məndən əlavə bir 10 nəfərdə valideynim böyük uşağımın oxuduğu sinifdə övladları oxuyur. Bu 14 nəfəri 25 nəfər bir sinif tam tərkibdə təşkil etmək olardı. Amma baxırıq ki, süni maniyyələr törədilir. Yox, əgər məcburi köçkün məktəblərinə
rayonun işğal olunmasını yenə də deyirəm. Burada yeni ziddiyyət var. Yəni məcburi köçkün məktəblərini əsas götürürsünüzsə, indiyənə qədər niyə icazə vermisiniz? Yəni bu diskriminasiyadır. Hüquqi ayrı seçkilikdir. Yerli sakinlər məcburi köçkün məktəblərində imkan verilmirsə, bəs niyə yerli müəllimləri həm məcburi köçkün məktəblərində dərs deməyə şərait yaradılır? Tam, yəni bir dənə bir nazirliyin bir məsul şəxsi ilə bir əlaqəyə çıxa bilmirik ki, bir süni maniyələr yaradırlar ki, bunları bir diskussiya şəraitində aydınlıq gətirək. Tam süni maniyələr gətirirlər, əsas göstərə bilmirlər. Bir dənə əsas göstərdikləri 2015-ci ildə 19.02.2015-ci tarixli 46.14 nömrəli təlimat məktubunun tələblərinə əsasən. Bunu əsas göstərirlər. 2017-də də mənim övladımı götürüblər. Amma 2015-in əsasını, təlimatını əsas göstərirlər. Yeni nazirimiz sosial şəbəkələrə diqqət etdiyi deyid olunurdu hər yerdə, amma çox təəssüf edirəm ki, təkcə bu problem deyil, təhsildə böyük problemlərin olmasına baxmayaraq, heç kim səhifələrdə də diqqət edirik, heç kim əlaqə qura bilmir, 146 nömrəsi qaynar xətt kimi yaradıblar, fəaliyyət göstərmir, portal süni maniyələr yaradırlar portalda. Demək olar ki, təkcə digər problemli müəllimlər var, MİQ imtihanından narazı qalan müəllimlər, heç birisi əlaqə qura bilmir nazirliklə. Süni maniyə, yenə qeyd edirəm, süni maniyələr yaradırlar. Sentyabrın, səhv etmirəm, son 4-ünə qədər qeydiyyatdır. Onsuz da belə portaldan 2 dəfə cəhd etmişik, 2 gün bundan öncə süni maniyə yaradılır da. Yəni qeydiyyatdan, misal üçün, cavab gəlir ki, finkod tam deyil, belə-belə süni maniyələr yaradılır, keçmək mümkün deyil. Sentyabr 14-ünə qədər qeydiyyatdır, səhv etdiyim kimi, səhv etmirəmsə, hələ ki, mücadilə edirik. Başqa bir alternativ variant yoxdur ki, yəni başqa bir məktəbə, 316 nömrəli məktəb yaxınlıqdadır, mən oraya övladımı göndərməyəcəm. Ona görə ki, orada dediyim kimi çox sıxılıqdır, ərazini bütöv qısınlayıblar ora. Orada da dəhşətli formada, yəni o koronavirusə şərait yaradırlar. Bir inkubasiya qruplar orada. Ona görə hələ cavab gözləyirəm, ümidim üzməmişəm ki, nazirlik bir şərait yaradar. Yəni, övladlarımı ayrı-ayrı məktəblərdə oxunmasına imkan verməz. Təkcə mənə yeganə onlaynda Təhsil Nazirliyinin Facebook səhifəsinin mesaj qutusuna yazdığım mesajıma bir neçə, 5-6 dəfə yazmışam, belə deyək. Onun birinə cavab gəlib ki, link atılıb ki, portaldan qeydiyyatdan keçin. Yəni, portala şikayətinizi edin. Təhsil Nazirliyinin portalına. O da mümkün deyil, işləmir. Ümumiyyətlə, ciddi yanaşan yoxdur. Şikayətçilərə təhsil sayəsində, tək mən deyiləm ki, baxıram, müşahidə edirəm Təhsil Nazirliyinin Facebook səhifəsində, şikayət edənlərə ciddi yanaşanlar yoxdur. Onsuz da bu birinci dəfə deyil, ümumiyyətlə mənim siyasi fəaliyyətimə görə dəfələrlə. Öz bildiyiniz kimi, akademiyadan çıxarılmışam, tələbə qəbuldə imtihan rəhbəri olmuşam, oradan çıxarılmışam, ailə üzvlərim işdən çıxarılıb, qıraqdan həbsim zadım, siyasi fəaliyyətimə birinci təzyiq deyil. Mən də bunu düşünürəm ki, bu da bir növdür, bunların əlində bir təsir vasitəsidir. Yoxsa bu problemi, əgər mənim siyasi fəaliyyətimlə əlaqədar olmasa, bu problemi bunlar bu qədər şişirtməz. Yəni, bunu həll olunması məsələdir. Bunu nazirlik səviyyəsində şişirtməyə ehtiyac yoxdur. Mənim özümə süni maniyələr yaradılır, mənasız cavab verilir. Yenə dediyim, rəsmi formada verildikləri cavab 2015-ci ilin təlimatını göstərirlər. Amma 2017-ci ildə mənim övladım məktəbə götürüblər, həmin məktəbə götürüblər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.